Dəyərli izləyicilərim, sizə vurğuladığım kimi Günəşlidə, Şirək kəndindən yuxarı qalxanda sola, tam yolun üstündə. Ətrafa baxın. 340 kvadrat, üstü 340 kvadratdakı padvalı bir obyekt çıxıb satışa. Çox hörmətli bir qardaşımızın, izləyicimizin yeridir. Təcili satılır. Sənətdəki qeyri-yaşayış. Bax, bir daha göstərim sizlərə parkovka yeri. Aşağıda da əlavə parkovka yeri var. Qarşıda da, orada da parkovka yeri var. Onu vurğulayım ki, hər iki tərəfə çıxışı var binanın. O birisi tərəfdən də çıxışı var. Bu yandan da görürsünüz, böyük açıq pəncərələri. Qiymət elə bir qiymət gəlir ki, bu qiymətə yəni belə bir yer axtarmayın. Daxil olaq obyektimizin içinə. Onu deyim sizlərə, istəsəz buranı tədris mərkəzi, istəsəz klinika, böyük market, idman zalı, nə istəsəz tam uyğundur. Bağça hətta belə yararlıdır. Bu ətrafı göstərim sizə. Qiymətimiz çox superdir. Çox. 340 kvadrat sənədimiz çıxarış, obyekt qeyri-yaşayış. Deməli, dəyərli izləyicilərim, padvaldır ki, hündürlüyü də hardasa 2 metr 20 santim. Bax, padvala giriş burdandır. Bu gördüyünüz 340 kvadratdakı altıdır. 340 yuxarı, 340 aşağı. 680 kvadrat. Pub da eləyə bilərsiniz buranı. Yəni hər bir qeyri-yaşayış obyektinə çox uyğundur, çox, yəni prestij bir ərazidir. Bax, onu deyim ki, dəyərli izləyicilərim, göstərim sizlərə. Buranı gördünüz, bu bina. Bunun o tərəfi də yoldur. İstəsəniz buradan da böyük pəncərələr açıb qoymaq olar, istəsəniz o birisi tərəfdən də qoymaq olar. Bu bir ətrafı göstərim sizlərə. Qiymətimiz, nəğd satışımız, dəyərli izləyicilər, nəğd satışımız bugünkü bazar qiymətindən 130 min manat endirim edib. Nəğd satışımız həqiqətən 130 min manat endirim. Bugünkü satışımız nəğd 480 min manat. Nəğdi 480 min manat. Verirsiniz 680 kvadrat obyektə sahib olursunuz. İnşallah xeyirlisini Allah'tan işlədin. Yəni pulunuzu da qazana bilərsiniz. Yenə dediyim kimi, hər bir qeyri-yaşayış obyektinə, yəni istədiyiniz marketdir, paltar dükanıdır, bağçasıdır, idman zalı, klinika, hər bir şeyə uyğundur. Hər bir şey. Əsas odur ki, sənəddir, sənəddir ki, qeyri-yaşayış superdir sənədi var. Onu vurğulayım ki, barterdə mümkündür. Barterdə onlar bir 100 min, 120 min, maksimum 150 min civarında neysə barter eləyib, daşınan ya daşınmaz əmlak uyğun, maşındır, avtomobildir, evdir, yerli qanuni pul verilsə, amma qiymət fərqi olacaq, sonu 535 min manat, dəyərli izləyicilər. Nəqd qiymətimiz isə 480 min manat. 480 min manat verirsiniz, gəlib bu obyektə sahib olursunuz. Yəni bu fürsəti dəyərləndirin həqiqətən. Əldən də qaçırmayın. Beləncə obyektlərin bu da ən azı bir 600-700 min qiyməti var. Ən azından. Onu vurğulayım sizlərə ki, özü də alt üst. 340 kvadrat üstüdür. Bu gördüyünüz obyekt. Altı da ki, bax, padvan. Padvanın girişi dəyərli izləyicilər, bax, düz bax burdandır. Pilləkənlə girdiniz. Hardasa 2 metr 20 santı hündürlüyündədir. İstədiyiniz, yəni biznesi qura bilərsiniz burada. Sonda da nömrələrimizi qeyd edək. 055 284 66 60. Nə alıb nə satmaq istəsəniz bu nömrə ilə əlaqə saxlayın. Bir ətrafı da buradan göstərim sizə. Maşallah olsun. Həqiqətən çox ideal bir yerdədir. Yəni bu fürsəti qaçırmayın. Dəyərləndirin, gəlin sahib olun, alın, Allah xeyrinizi versin. İşlədən insan üçün inşallah bir ilin içində, yəni ki, 100% artırlaması ilə bu obyektin pulunu çıxarmaq olar. Özü də belə bir gözəl yerdə. Günəşlidə Şirdən qalxdınız yuxarı, Aspetoldan üzü yuxarı. Düz ana yolun üstü, içəridə qəşəng bir yerdir, ideal bir ərazidə. Allah hamının malına bərəkət versin, alana da Allah xeyir versin, satana da.